Qanunsuz ət kəsimi məntəqələri haqqında isə Baytarlıq İdarəsi qəti addımlar atır. Artıq yoxlamaları başlanılıb, kobud qayda pozuntuları aşkarlanan obyektlərin fəaliyyətinə son qoyulacaq. Havaların isinməsi istehlak bazarında, xüsusilə də açıq yerlərdə ət və ət məhsullarının satışında fəsadlar yaradır. Temperaturun yüksək olduğu vaxtlarda yol kənarlarında aparılan kəsim işləri gigiyena və sanitar normalara cavab vermir. Açıq şəraitdə vitrindən asılan ətlər isə daha tez infeksiyaya yoluxurlar. Milçək, ağcaqanad, toz ətlərin üzərinə hopur. Bu cür ətlərin kütləvi satılması yüzlərlə, minlərlə istehlakçının həyatını təhlükə altında qoyur. Paytaxtın müxtəlif ərazilərində sanitar gigiyenik normalara cavab verməyən sallaqxanalara rast gəlmək mümkündür. Yasamal rayon ərazisində ət satışı ilə məşğul olan Əli Əlizadə isə bununla razı deyil. Açıq yerdə satılması deyəndə bizə təmizlikdir, suyumuz ürəvi gördüyünüz kimi qəbirəsidir, həmçə gələ təmiz sudur. Ətimiz də belə kəsildi, çöldə qalmır bizə. Kəsildi birbaşa gedir, hamısı cunada pükülü. Təmiz, içəridə xaladeynlərimiz var hamısı. Bugündən sabaha ət saxlamırıq. Əli açıqlıqda satdığı əti bugündən sabaha saxlamamaqla mağaza qarşısında səhərdən axşama əti asılı saxlamasına haqq qazandırsa da, heyvanın üzərindəki milçək və digər həşəratlar burada sanitar gigiyenik qaydaların gözləmədiyindən xəbər verir. Bakı Baytarlıq İdarəsi bu kimi hallarla mübarizə aparır. İstilərin düşməsi ilə bağlı idarə gücləndirilmiş iş rejimində çalışır. Bu məqsədlə paytaxtın müxtəlif rayonlarında keçirilən reydlər zamanı iri və xırdabuynuzlu heyvanların hansı şəraitdə kəsilməsi, həkim müayinəsindən keçib keçməməsi ciddi şəkildə yoxlanılır. Neqativ halla qarşılaşdıqda isə sahibkar cərimə olunur. Bu ilin 6 ay ərzində paytarlıq sanitariya qaydalarını pozan 30-a qədər fiziki şəxs cərimə olunub, 6 ət kəsimi məntəqəsinin fəaliyyəti dayandırılıb. Müxtəlif mağazalarda gigiyenik sanitar normalara cavab verməyən ətlər müsaidirə olunaraq satışdan çıxarılıb. Qurum bu kimi hallarla mübarizədə alıcılar da diqqətli olmağa çağırır. Alıcılar diqqətli olmalıdırlar. Həmin ətin soyuducuda saxlanıb-saxlanmaması, onun paytarlıq müayinəsindən keçməsi haqqında müvafiq arayışın olmasına və ətin üzərində xüsusilə paytarlıq möhürünün olmasına. Bu, ona dəlalət edir ki, bu ət həkim müayinəsindən keçibdir. Əks təqdirdə alıcılardan belə müayinədən keçməyən ətin alınması məqsədə uyğun deyil. Odur ki, ət alarkən diqqətli olun ki, sağlamlığınızı təhlükə altına almayasınız.